Biləsuvarda ağır yol qəzası olub. Bəhrəmtəpə-Biləsuvar yolunda Lada 012 markalı minik avtomobili MAN markalı yük maşınına çırpılıb. Nəticədə minik avtomobilində olan 4 nəfər hadisə yerində ölüb, 1 nəfər xəsarət alıb. Xəsarət alan şəxs rayon xəstəxanasına çatdırılıb. Həmin şəxsin xəstəxanada öldüyü bildirilir. İlkin məlumata görə qəzada ölənlər Cəlilabad rayon sakinləridir. Onlar toy karvanında Ağcabədidən gəlin gətirilmişlər. Faktla bağlı araşdırma aparılır. İlkin Rızayev, Rövşən Almazoğlu, Nuray Qədirli, APTV.